Bunda rekord. Dövrə aqarət əmrləri nə deyir bizə? Burada 112-ci sualda baxaq. Deyir ki, alqoritm yerinə yetirilməsindən sonra S-in qiyməti neçə olacaq? Baxıram ki, N-ə başlanğıc 5 verib, S-imiz 0-dır, I-miz 1-dir. Düşürəm aşağı. S bərabərdir S plus I. S bərabərdir S plus I. S-imiz nə 0 idi üstə bizim? gələ. 0 idi. Üstə gəldim 1. Oldu 1. S məndə neçə? 1. 1. Düşdüm aşağı. İ'miz bir vahid artır. İ'miz 1. neçəydi? 1 idi. Oldu 2. Sonra gəlirəm. Şərti yoxlayıram. İ'miz 2 dindi. N'imiz neçə idi? Bəli. N'imiz də 5-dir. Doğru. N'in qiyməti fikir versiniz dəyişmir də. N hər dəfə 5 olacaq. 2 kiçik bərabərdirmi 5-dən? Hə. Gəlirəm bir də dövr eləyirəm. S'imiz bu dəfə 1 idi. Üstə gəlirəm i'nin qiymətini. İ'miz bizdə 2 olmuşdu. S oldu 3. Sonra i'miz Yenidən vahid hesabladım. artır. Olur 3. Necə? Yenidən elədiniz onu. Hə, təkrar elə bir təkrarlanma gedir də, dövrlər gedir. Hmm. İ'miz oldu indi 3. 2 idi, bir vahid artırdıq. Düşürəm indi şərtdə bu dəfə 3-ü yoxlayıram. 3 böyük bərabərdir, 5, kiçik bərabərdirmi 5-dən? Hə. Gəlirəm S-imizi bir də hesablayırıq. S-imiz bizdə 3 idi. 3-ün üstə, burada yazım. 3-ün üstə gəldik i-nin qiymətini. İ'miz də 3 olmuşdu da ən son. S'imiz olmuş olacaq onda 6-ya. Sonra i'miz bir vahid artır, olur 4. Düşürük aşağı. 4 kiçik bərabərdirmi 5-dən? Hə. Gəlirəm onda bir də hesablayıram. S'imiz bizdə 6 idi. 6-nın üstə gəlirəm. İ'nin qiymətini. İ'miz də 4-dür. Aldıq burada 10. Sonra düşdü aşağı. İ'miz bu dəfə oldu 4 idi. Bir vahid artır olur 5. 5 5-dən kiçik bərabərdirmi? Hə. 5-i də burada qoyanda yenə S'imiz 10 idi. İ'nin qiyməti də 5-dir. Oldu burada neçə? 15. İ'miz də bir vahid artıb oldu 6. 6 kiçik bərabərdirmi 5-dən? Yox. Bu dəfə sona gəlirəm və S-in qiymətini çap edirəm. S-imiz də ən son bizdə oldu 15. Cavab oldu A variantı. Burada çətinlik Bu ancaq budur da. Yeşuna qədər hesabla. ancaq hə, son qiymət alana qədər hesablamaq lazımdır. Başa düşdüm. Məsələn, 113 tiplilər. 113-də deyir Deyil. ki, alqoritm yerinə yetirilməsindən sonra x dəyişəni hansı qiymət alacaq? Bizdən x-i soruşur. Baxıram indi misalın özünə. X deyir bərabərdir 55-ə, y də bərabərdir 75-ə. Düşürəm aşağı. X y-dən fərqlidirmi? Bu işarə riyaziyyatda bilirdik ki, üstən xətt seçir. Bu fərqlilikdir də, bərabər üstən xətt. Fərqlidirmi? Hə, biri 55-dir, biri 75. Düşdüm aşağı. Şərtə baxıram. X böyükdürmü y-dən? Yəni 55 böyükdürmü 75-dən? Yox. Yoxa gəldik. Y bərabərdir y çıx x-a. Yəni y-imiz 75 idi. X-i çıxacam. 55-i çıxacam. Qalacaq məndə neçə? 20. Bu məndə oldu neçə? Nəyi tapdım? Y-i tapdım. İndi gəlirəm. Baxın, oxun istiqamətinə fikir versəz, görürsünüz. Buradan sonra bir də gəlir. Gedir üzü yuxarı təkrarlanmaya. Bir də bu şərt hissəsinə gəldi. Burada bir də yoxlayır. X fərqlidirmi y-dən? X-in qiyməti dəyişməmişdi və 55 idi. 55 fərqlidirmi? Y-in qiyməti 20 oldu artıq. 55 20-dən fərqlidir. Hə, düşməm aşağı. X böyükdürmü y-dən? X-im 55-dir, Bəli. 20. Bu dəfə həyə gəlirəm. İndi X-i hesablayıram. X-im olacaq mənim demək 55 çıxılmış y. Y-imdə neçədir? 20 idi. Olacaq burada 35. Bu mənim oldu nəyim? X-im. İndi bir də yoxlayıram, bir də gəlirəm. X-im 35-dir, Y-im 20-dir. Bunlar bir-birinə fərqlidirmi? Hə, düşdüm İkinci aşağı. dəfə ora necə qayıtdınız? Hansı qanuna əsasən qayıtdınız müəllimə?
Oxun istiqamətinə görə baxın, görürsünüz buradan, görürsünüz ox buradan gəlir. Və bu xətt Hı gedir bu -hı. üstə. Yenə görürsünüz düşür aşağı, Oldu. təzədən bir də Mənim orada nə yekun qiymətin, bu dövrün yekun qiymətini soruşur, yoxsa dövrdə deyir sonda x neçə olacaq? 15 olmur, yoxsa Hesablayaq görək neçə olacaq. Bir dənə də dövr eləyək. Gələk indi baxaq. X-imiz 35-dir, Y-imiz 20-dir. Bir-birindən fərqlidirmi? Hə. Düşdüm aşağı. X böyükdürmü Y-dən? Hə. Düşdüm aşağı yenə. X-in qiyməti 35 idi. 35-dən çıxıram nəyi? Y-in qiymətini. 20-ni. Almış oluram, olur bu 15. Bu X oldu. Gəldim yenə. 15 fərqlidirmi 20-dən? Hə. Bu dəfə hansı böyükdür? Y böyükdür də 20. Keçirəm yox qoluna. Yox qolunda da alıram ki, Y bərabər nəyə? 20 çıxılmış 15. Yəni 5 oldu Y. Gəldim yenə dövr eləyirəm. Yenə gəlirəm burada. 5 ilə 15 bir-birinə fərq edirmi? Bəli. Düşdüm aşağı. X-im 15 də Y-im 5-dir. Böyükdürmü? Hə. X-dan çıxıram Y. Yəni 15-dən çıxdım 5-i. Burada almış oldum 10. Bir də dövr elətdirdim. 10 fərq edirmi 5-dən? Hə. Düşdüm aşağı. 10 böyükdürmü 5-dən? Hə. Yenə bu dəfə 10-dan çıxdım 5-i. X-im 5. oldu 5. Artıq bu dəfə dövr eləyəndə baxıram. 5 5-dən fərqlidirmi? Yox. Və sonda da X-in qiymətini istəyirdi. O da 5-dir. Dövr alqaritmin bir dənə çürükçülüyü odur ki, belə təkrar-təkrar gedir də proses. da düşmüşdə mənim onsuz birinci cəhdə. Birinci Dövrün cəhd, qiymətini istəyirdim. birinci cəhdə düşən, amma daha çətin alqaritim idi sizdə. Mən o atmışdım düz çıxmış. 128 falan idi. Desin cavab Amma elə bir şey. hə, Dəhşət uzun idi. Yəni onu yazmağa heç vaxt yox idi. əslində yolu var onun. Yolunu tutanda gedir. Məsələn, Ama bir bu dənə balların düşme ihtimali var aşağı. Bu məntiq çox çətin ballara olmuşdu. əslində informatika yəni çox çətin deyildi. Orta idi. Ballar yox olsa ikinci imtahan Orta. asan olacaq nisbətən. Məntiq də əslində o Necə qədər var? çətin deyildi. Məntiqdə biraz vaxt aparan suallar var idi. İndi bilmirik də necə Dəhşət. olar, qalxarmı, düşərmi? Ümumi statistikaya baxmaq İkinci imtahan lazım. mənim asan olacağı gözlənilir. Çünki ingilis dilində informatikada biraz çətinlik var idi. Çətinlik yəni var orada bir 3 dənə sualı yəni çıxsan, qalan hamısını yazmaq olurdu. Amma diqqətlə baxasan da gərək. Prosta imtahan stresi, imtahanda nə bilim o situasiyalar falan. Hər cür vəziyyəti nəzərə alıb ən azı bir nə bilim 17, 18. Baxın mexaniki səhvlər də çıxıram da indi içində. Yəni o qədər yazmaq olardı informatikada minimum. Amma təbii ki, oxuyan uşaq aiddir də, yəni heç bir məlumatı olmayıb, sadəcə 5-10 gündə baxıb gedən adam təbii ki, yəni kesin yaratmayacaq. Material çünki çoxdur bizdə. Baxaq buna da. İnşallah düşər ballar. Ümidimiz odur. 117. Hansı demək istəyirsiniz? Oldu 7. Bir de oldu 7. Demək, A-mız oldu 7. B də oldu neçə? 7. Yox. 3-ün üstə A-nı gəlir. A-mız nə oldu bizdə? Ada Yeni bu qiymət oldu. 7. Onda 10 oldu. Aha. Dedi axı yuxarıdan aşağı gəlirik də son qiymətlər nədirsə odur. Baxın, A-nın, B-nin bu qiymətləri öldü. Bunlar istifadə olunmur. Hı -hı. Düşdüm indi aşağı. A-mız kiçikdirmi B-dən? Bəli. Hə qoluna gəldik. Hesablayırıq. 3-ü vururuq açıq B-yə. Daha doğrusu hesablamağa ardıcıl gedək. 3-ü vurduq A-ya, çıxdıq B-ni. A-mız bizdə 7-dir. 3 vur 7. 21. 21. B-miz 11. 10 idi. Çıxanda alırıq ki 11. Bu da xan alqaritmi idi. Tamam orada aşağıda başka cürə deyil bax. Aç da gələk ben. B-miz 11-dir. İndi misala gəlirik. Biz B-ni tapdıq 11. Misalda da deyir A üstə gələk B-ni.
A-mız bizdə neçədir? 7. Burada tapmışdıq bayaqlarım. 7. Üstə də Hmm. gəldik 11. O da elədi 18. Yekun cavab 18. da 18. 18. Bəli, siz testdə bunu da verib, onu da verib. 119. 119 bizdə modifikasiyalıdır. Modifikasiyalıda bayaq dediyimiz kimi i-nin başlanğıcı, sonu, bir də artım qiyməti var. Baxıram, i-miz 1-dən başlayır. Qiymətlərə baxaq. i-miz 1-dir. 4 vahid artıb olacaq. 5. Artım budur, sonuncudur. Buna görə gedirəm. 4, 4 artırım. 5. Sonra i-miz olacaq 9. Sonra i-miz olacaq 13. 13. İğni artıra bilərəm. Mən artıq 4 vahid. Olacaq 17. 17 də olmaz axı. Hı. 15-dir. Demək dövrlərim bu qədərdir. İndi gəlirəm o qiymətləri bir-bir istifadə edirəm. Birinci başlayıram 1-dən. 1 qiymətini götürürəm. N'imiz olur bizdə i vur 2. i'miz 1 idi. 1-i 2-yə vurdum, oldu 2. M olacaq məndə. M üstəcə N. M'in qiyməti 0 idi burada. Demək 0-ın üstə gəldim N'in qiymətini 2-ni. Aldım burada 2. Sonra gedirəm bir də dövr verim. Ox görürsünüz, yenə bura gəlir. Bu dəfə i-nin 1 qiymətini işlətdim. İndi 5 qiymətinə gəlirəm. 5 qiymətini istifadə eləsəm. i-miz bizdə 5 idi. 5-i vurdum 2-yə. Aldım N-i 10. Düşdüm aşağı. M-imiz 2 idi. Son qiymət 2 almışdım. Üstə gəlirəm N-in qiymətini, yəni 10-u. 2-nin üstə 10 aldım 12. Bir də gedirəm. Bu dəfə 5-i işlətmişəm. İndi 9-a gəlirəm. 9 qoyanda N olur burada. 2 vur 9, 18. Gedirəm aşağı. M-in qiyməti 12 idi. 12-nin üstə 18 gəldim. Elədi 30. Bir də gəldim. 9-u işlətdim bizə. Keçdim 13-ə. 13-də də nə edirəm? 2 vur 13 eləyir 26. 26 ilə də 30-u topladıq. 56. Artıq dövrdə bütün qiymətlər istifadə olundu deyə bitdi. Cavab bizdə oldu 56. Nə istəyirdi? M istəyirdi daha. 56. Son. Məsələn, bu 121 2024-ün qəbulunda düşmüşdü. A və B tam ədədlər üçün deyir. AB parçası aralığındakı tam ədədlər çap edən alqoritmin düzgün işləməsi üçün sual şərəsində hansı şərt verilməlidir? Yəni, buranı soruşur bizdən. Nümunə də verib, deyir, məsələn, A-nın B-nin yerinə 2 və 5 qoysam, çapda çıxmalıdır 2, 3, 4 və 5. İndi bunu mən çap eləmək üçün hansı şərti verməliyəm? Yəni, bir məntiqlə fikirləşin görək. Cavab deyək, yoxsa necə? Hə, hesablayıb cavab deməlisiniz də. Şərtlər yoxlaması variantla getmək daha rahatdır. Belə deyək də, A böyükdür B-dən belə bir şərt var. Məsələn, birinci şərti mən qoyuram, nümunə kimi sizə verirəm. Baxıram, A fərqlidirmi B-dən? Şərti bura qoysam. A-mız bizdə 2 verib, B-yə də 5 verib də nümunə. 2 5-dən fərqlidir. Hə, gələcək burada 2-ni çap edir, sona gəlmiş olur. Demək, A-nı verə bilmərəm, çünki yarımçıq qaldı. 3, 4, 5 çıxmadı. İndi o birisləri də siz yoxlayın görək. Məsəl üçün, kiçikdir şərti. Böyüdür şərt olmalı ki, yoxa getsin. A kiçikdir, Oradan B, hə, o yenə də şey. A, A böyükdür, B-ni qoymaq var əsas yerinə. Böyükdür B-ni qoyaq, yaxşı. Siz deyənlə gedirəm. A böyükdürmü? Dediniz B-dən. Yox. İndi yoxlayaq. A-mız 2-dir, B-miz 5-dir. 2 böyükdür 5-dən.
Yox. Yox. A-nı 2-ni çap elədik. A oldu 3. 3 böyükdür 5-dən. Yox. 3-ü çap elədik. 3'ü bir vahid artırdım 4. 4 böyükdür 5'ten. Yox. 4'ü Yox, yox. çap elədik. A oldu 5. 5 böyükdürmü 5'ten? Yox. 5'i çap elədik. A oldu bizdə 6. 6 böyükdürmü 5'ten? Hə. 6'ını da çapa verdi axı. Burada məqsəd nədir? İkinci tərəf çapa verilməsin, yoxsa? Məqsəd budur. 2, 3, 4, 5 çapa çıxsın deyir. Onda böyük bərabər eləyək də, yəni Böyük böyük bərabər. ehtimal. Bəli. Əldə. Bərabərlik şərti versəz 5 bərabər 5 böyük bərabərdirmi 5'ten? Hə, Burada 5 dayanacaq. burada çap olacaq. Burada yox. Bu hissədə çap olduğuna görə sona gələndə artıq bitmiş olur proqram bundan. Ona görə burada olacaq böyük bərabər. 6'yı niye qaraladınız? Necə? Bunun verdiği rəqəmləri tapdıq deyirəm, 2, 3, 4, 5'e. 6'yı niye qaraladınız? 6 olmaz axı, ancaq bunlar çıxmalıdır. 2, 3, 4, 5. Mən bu təkcə böyükdür yazanda bərabərlik qoymasaydım. Onda 6 da çıxırdı axı. Şərtdən kənara çıxa bilmərsiniz də. Bu veribsə bu çıxmalıdır. Hı. Onun da çıxması ehtimalı ancaq böyük bərabər olanda olur. Sonra bir dənə də dövr alqoritmə baxaq. Məsələn 125-dən. A 10'du, B 12'dir. A'mız olur nəyə? B çıx A'ya. Yəni 12 çıx 10 oldu 2. B də bərabərdir B plus A'ya. B'miz 12 idi. 12. A'mızda 14. A'mızda yeni qiymət aldı. 2. Oldu bu 14. Artıq burada A'nın B'nin qiymətlərini işlətmirəm. Düşdüm aşağı. S bərabərdir A plus B'yə. S'imiz nə olacaq indi? 2 ilə 14 ya da 16. Düşdüm aşağı. 16. 16 kiçikdirmi 25'dən? Hə. Hə qolunacaq bir də hesablama edirəm. Bu dəfə B çıx A. B'miz bizdə 14 idi. A'mızda 2 idi. 14'ten çıxsam 2'ni alacağım burada 12. Sonra B'miz olacaq onda. B'nin qiyməti nə idi? 14 idi. Üstə A'nın qiymətini 12'ni gələcəm. Bu eləmiş olacaq bizdə 26. S olacaq onda 16 idi bu. S'imiz əvvəl. İndi A plus B. Hı. Yəni 12 üstə gəl 26 olmalıdır. O da edir 38. 38 də kiçikdir 25'dən. Yox. Cavab oldu 38. S-in qiymətini istəyirdi. Yəni hər məlumat bölmədə yeni cavabları yeni yerə qoyub təkrarlayırıq da. Əvvəlki cavablarda qalmır qısaca. Hə, hə. Hər dəfə son qiymətlə işləyirik. Hə, bildim. Sonra məsələn 130. P'miz 5'dir, K'mız 2'dir. P vur K plus Orada 1. birinci epinin qiyməti qoyduq. 5, 10, 15. Eləyir 11. Aha, elədi bu 11. Düşdüm aşağı. K oldu neçə? Aşağıda da eləyir 4. K'mız da oldu 4. 4. 2. 4 bərabərdirmi 6'ya? Yox. Gəldik yenə. Yox. Yəni qaydıq Kim? başlayaq. Aha, artıq Bir bu dəqiqə bir qiymətlər dəfə P yoxdur. vuraq K. P-nin qiyməti var mənim 44 TL 5. 1.45. Bəli. 11'i vurdum 4'ə üstə gəldim. 1 oldu 45. Düşdüm aşağı. Sırada 4, 4-ün üstündəki 6. 6. K bərabərdirmi Hə, 6'ya? bərabərdir. Hə. P'miz olacaq neçə? Qoyduq yenə P-ni 45 plus 5 50. İşte, oldu 50. Sonra 131'də. Burada deyir magistr sözü neçə dəfə çap olunacaq? Bizə bu lazımdır əsas. Bu qarşı qarşıya böyük bərabərdir. Bu da fərqlilikdir.
A'mız 2, B'miz 6. Düşdük. A'mız olacaq neçə? 3, 3. Oldu işte B'miz 5. olacaq 5. Bu qiymətlər getdi. Düşdüm aşağı. 3 ilə 5 bir-birindən fərqlidir. Fərqli göstər də. Ha, fərqli. Bəli. Hə. Gəlirəm, bir Yenə də qayıdacaq. hesablayıram. Artıq 1 eləyəcək 4, 1 eləyəcək yenə 4. Amma bu dəfə yox, 4 dəfə olacaq. 4, 4. 4, 4-dən fərqlidirmi? Evet, evet, Yox. yox, 4. Magister 4. Magister sözüm burada. Bir dəfə çap elədi də magistri. Ha, yəni neçə dəfə magister sözünə qayıdacaq. Elə deyil də Neçə yəqin ki. dəfə say soruşur. İkinci Yəni dövrdə mənim yox, yəni burada cavab 4 almışdı. Çaşıb 4 seçə bilərdi. Yəni neçə Aha. dəfə çap olunub o demək ki, neçə dəfə buna həmin bu bloka qayıdıb gəlinib də yəqin ki, o söz. Neçə dəfə magister sözün içinə girdik, yəni bunu çapa verdik. Onu soruşur. Sonra, baxın, burada artıq 2 dənə dövr var. Mürəkkəb dövrü alqoritim. Hesablayaq bunda. Sonda x, y hasilini istəyir. X-imiz 4-dür, y-imiz 2-dir. Qoyaq yerinə. 2 vur x. X-imiz neçədir burada? 4. 2 vur 4, 8. 8 kiçikdirmi 2-dən? Yox. X-imiz olacaq onda neçə? 4 idi, olacaq 3. Sonra gəlirəm. X-in yerinə də burada 3 qoyuram. 2 vur 3, 6 kiçikdirmi 2-dən? Yenə yox olacaq, Yox. mənim yenə gəldi. Yenə olacaq bu dəfə 1 vur kiçiləndə 2. 2 vur 2, 4. 4 kiçikdirmi 2-dən? Yox. X-imiz olacaq 1. 2 vur 1, 2. 2 kiçikdirmi 2-dən? Yox. Yox, yox. Bu dəfə 1 çıx 1 olacaq 0. 0 vur 2, Bu dəfə 0 bəli. kiçikdirmi 2-dən? Hə. Hər qoluna görə baxsanız, baxın, görürsünüz, ox sözü gətirir ikinci bura. Burada bir də 2 hesab vuraq 2, 4, 9. Y-imiz 2 idi. 2 vur 2, 4 plus 5 elədi bu 9. Y-in qiyməti getdi də. Aha, burada artıq Y-ə 9 aldıq, X-ə də 0 almışıq. Yəni bu qiymətlər Bir öldü. kiçik X-dan bu da yoxdur. Şurada aşağı. 1 kiçikdirmi 0-dan, X-imiz 0 idi da. 1 kiçikdirmi 0-dan. Yox, yoxa da gələndə gəlirik buradan. Y bərabərdir Y plus X-ə. Y-imiz burada 9 almışıq. 9-dur, X-də 0. X da 0-dır. Bunları da cəmləyirsiniz. İndi Y-də aldıq 9. 9. Baxın, Normal birbaşa maçı Məcabon 0 götürmək baxır. istəyirdim. Amma orada İki bizdən nə 0. soruşur? Aha. Hasil Yine hasını istəmişdi istiyorum. də. Bir daha bile 0'dır. Ən başda burada Y vur X-i. 9 vur 0-da eləyəcək 0. Tamam. Bildiğimiz bir şey əslində bir daha şeyə fikir vermədən səhv yazırıq. 135. Bir də 132-yə baxacaq. 135-dən inirik. Modifikasiyalıdır dedik. İ'nin qiymətləri nə olmuş olacaq? 8 desəm Sonra 2'dir. 8 artım amma yoxdur da göstərin. Yoxsa artım verməyibdirsə üçüncü qiyməti 1-1 gedəcək deməli. İ'miz 2 idi. 5 də gərək 2-dir. Sonra 1-1 artır. 2, 3, 4, 4, 5, 6, 6, 7, 7, 8 ola bilər. 8 də ola bilər. İndi düşürəm aşağı. Hı. X-imiz neçə idi? 15. 15 pil. Mən bir yazdı 18. Əslində heç Yoxsa ehtiyac yeni yoxdur. yeni. Baxın, ehtiyac yoxdur. Burada dövrlərin sayını istəyir bizdən. 1, 2, 3. 1, 7 dənə 2, olmuş. 3, 4, 5, 6, 7. 7 dənə. İşte. İylərin sayısı soruşur da yəni. Ha, yəni bu hesablama hissəsi mənə lazım deyil. Şu. 132. Yenə neysə də çap olunacaq. Bunuz 4 olanda qoyuruq yəni x oldu 7. 7 vur 2 14. 14 kiçik 25-dən. Bəli, qayıtdıq yenə arxaya. 14 plus 3 Hər 17. qoluna 17 gəldik. Baxın, 25-dən. Yenə hə. Bir dəqiqə. 22 Birinci dövrü 25-dən. getdiniz. 7 qiymətini qoydunuz. İnformatika sözü çıxdı da çapa. Bunu nəzərə alın. Bəli. Bəli. İndi gəlirsiniz bir də. 7 qiymətini qoymuşduq axı. İndi 7 3 vahid artıb oldu 10. 10-u qoydunuz. 20. 20 yenə kiçikdir deyə. Yenə informatika sözü var. Bu əsas informatika sözü lazımdır sizə.
Yenə informatikanı çap elədiniz. Bunu belə yazsan, qıraqda qeyd edəndə adam gözünə tam görsənir elə. İndi gəlirsiniz bir də 10 idi, 3 vahid artıq oldu 13. Amma bu dəfə yoxdur. Hı -hı. Bu dəfə yox, amma bir dənə də Bu yox. informatikanı çapa verir də sonda. Demək, üçüncü dəfə artıq Hı -hı. informatikanı çapa vermiş oldunuz. Neçə dəfə oldu? 3 dəfə. C variantı. Sonra Amma bu 135-i tərəfləndiririz də zəhmət olmaz. neçəni? Belə olanda çox gedir axı. Aynen, belə olanda çox gedir axı. Yoxa hər dəfə yoxa gəlib informatika satacağıq qiymətləri artıranda biz. Nə, çox getdi. Burada şərt hissəsi əsas önəm kəsb edir bizə. Yox, mən. İndi bir dəfə 13 x-in yerinə neçə qoyduq? 13 qoyduq da, düzdürmü? Hı. 26. İndi bir dəfə də yerinə qoyub 16 ilə hesablasaq yuxarıda. 16-ya necə? 16-ya gedə bilməzsə axı. Şu şərt burada baxın, yoxa gəldi deyə vəsə. Hə, Oxun da məni yuxarı aparmır axı. Oxun istiqamətinə ox bura gəlirsə, vəsə yoxa getdi. Burada da baxın sona gedir. Başa düşdüm mən. Siz nə deyirdiniz Sənan bəy? Səssiz kəsildi. 135 dedim, 135. Bu 2, 3, 4, 5, 6, 7, 8 yazıb mı? Hardan yazdınız? Bu nətər oldu? Buradan oldu baxın. İ'yə deyir ki 2-dən 8-ə. 2,8. Son qiyməti Mən verir. elə bildim 7 ki, 3-dən olur. 8-dir. 2,8. Son qiyməti yazmayıb deyə mən başa düşürəm ki, onda bu 1-1 gedibdir. Yəni artım verməyibdir də xüsusi bir şey. Onda 2, 3, 4, 5, 6, 7, 8 qiymətləri olur. Dövrün sayını da soruşur deyə heç mən bu hesablama hissəsinə düşmədim. Yəni də buranı eləmədim. Əlavə əziyyətdir bu məndə. Dövrdə burada bilinir də, i'də bilinir. Saylarını tapdım ki 7 dənə. Evet. 7'den 2, 3, 4, 5, 6, 7, 8. Bunlar hamısı oxşar tiplərdir. Sadəcə bundan sonra fərqli bir şey yoxdur burada. İndi bir dənə də gəlin istəyirsiniz bu qəbuldakına baxaq. Qəbuldakı alqoritm biraz fərqli idi. Budur deyilsin. Hə. Qəbuldakı buydu, baxın. Müəllimə, bu bilirsiniz bu çox uzun idi. Məndə sadəcə B variantı idi deyə səhv eləmirəmsə, həmin o 128 cavabı da Y-də idi. Mən də belə testlər işləyəndə çox vaxt cavablar belə cavablar rəqəm yaxın gəldi. Ona görə tulladım, heç bilmədim ki, o düz çıxar da, gəlib cavab düz çıxdı. Yəni necə ən çətin sualı tullayıb düz yazmışdım. Yaxşı ki sizdə Həll yolu çox uzun gedir müəllimə. Çox uzun gedir bunun həll yolu. uzun deyil. Hər dəfə Məncə hər dəfə qiymət qoyub yoxlamaq sizi yoracaq. Ona görə bunun qaydasını tutasınız. Baxın, N deyir ki 8 qiyməti çap olub. Yəni N burada son olaraq 8 olubdur. Son o yoxday son deyil də mənim. Yəni bizim nəticəmiz ora gəlməlidir də. Hə, yəni Birinci sondan başlayır əvvəl A bərabər nədir? 2-dən. Bəli. A bərabər 2, A kiçikdir 45-dən. Bəli, yenə getdi, davam edirik. N-in yerinə yuxarıda 8-i qoyuruq müəllim N-in yerinə yoxsa? Baxın, deyir nəticədə, yəni sonda N 8 olub. Nəticə nə deməkdir? Aha. Son hissə. Baxın bura. Aha. Bundan yuxarı Bəli. çıxsam N-in qiyməti buradadır da. Burada 8-dir. Aha. Mən bu yoxa gəlməliyəm də deməli çap eləməsi üçün. Baxın, oxu görürsünüz burada. Yox hissəsindən gəlirəm. Yox hissəsindən gəldiyimə görə də indi A-ya mən burada neçə versəm yoxa gələrəm.
Baxın, minimum A-mız görürsünüz 45 olsa 45 istəyirmi 45-dən? Yox. 45-ə yoxa gələcəm də. Demək A nə ola bilər məndə? 45 ola bilər məsələn. İndi baxıram Bəli. ki A-mız burada baxın 3 artır və Aha. başlanğıc olaraq da 2 olubdu. Bunun demək 45 Hı. olması üçün mən bu 45-dən 2-ni çıxım. Tapacam ki bu məndə Bizim son qiymətimiz belə eləyə bilərik. Son qiymətimiz 45 yazaq, ilkin qiymətimiz 2 yazaq, artımda 3 yazsaq elə ala bilmərik. hadi onu deyirəm də bəs baxın. Çıxdım bu başlanğıcı tapdım ki bu 43-dür. Demək bu Bildim. dövrdə A-mız 43 olubdu da. 43-ü də Bildim. 43 və yaxud da 43-dən böyük ola bilər və yaxud da kiçik ola bilər. Kiçik olmaz, böyük ola bilər biraz. İndi bu Hı. 43-ü də 3 artmır. Böldüm 3-ə. 43-ü də 3-ə böləndə neçə almış oluram? 12 tam 12 yox. Əstəğfurullah. 14 12, tam 13, 14 tam. 14 tam neçə? Yəni bu dövr yuvarlaq şəkildə götürsək 14 14 dəfə dəfə davam edəcək. 14 yox. 14 tam neçə? 15 dəfə gedibdi də. Çünki 43 tam bölünmür axı ona görə. Ha. 15 dəfə demək dövr gedibdi. Hı. Bu dövrdə hər dəfə n-in qiyməti nə olub? 8 azalıb. Çıx 8-dir. Hı. 15-i Bəli. vuracağıq indi 8-ə. Qalacaq 8. Alacağım ki, bu məndə 5 dəfə 8-im 40, 8-i 1-ə 8, üstə 4, 120. Demək bu hissədə 120, son qiyməti 8 olub axı. 120-nin də üstə 8 olacaq. Üstə 8 yoxsa 8 mənim. Yox, üstə 8. Alacaq ki, 128. Bu hər dəfə Amma çıxır. onun üstünə hardan gəldi? Hansı əsasla gəldi? Baxın, sonda bu 8 deyil. Mənim dövrüm axı Yəni nəyə? burada dövrüm 14 tam neçə dəfə gedir? Yəni yuvarlaq götürdüm də mən bu 15 dəfə götürdüm. Ona görə 8-i bir də gəlirəm. Başlanğıcda bu hissədə baxın, burada n-imin qiymətinə görə. N baxın bir də burada azalır 8. Sonra hər dəfə dövrdə azalır. Sonra bir dənə də burada sonda 8 olur. Həqiqətən də yerinə qoysanız, baxın 128 olur, sonra 120 olur, sonra 112 olur. Hesabla gedəndə ən sonda bu 8-i almış olursunuz. Belə birinci dəfə Əslində mən bunun yolu var imiş. Yəni oturub hesablamağa ehtiyac yox. burada siz prosta dediyim kimi birinci dəfə idi Yəni qəlbdə oturub belə şey hesablamağa ehtiyac yox görürsünüz. imiş. Birinci dəfə Hə. idi bu. Abituriyent deyək də sualıdır bu. Magistrdən belə düşmürdü. Burada məsəl üçün bax mən Nə ən yazıb? rahat yazdığım alqoritmik xassələrinə aiddir sual var ki, mən indi müəyyənliyi oxudum deyənə müəyyənliyi məsəl üçün orada seçərdim. Hə, Çox o asan sual sual idi. rahat idi, Gör. nəzəriyyə idi konkret hanı. Məndə çox belə o sistem proqramı təminatına aid olanlar mən 3-6 seçmişəm, həmişə bir variantın arasında qalmışam ki, biri hansıdır? Hə, 22. Başa düşürəm falan. Yenə bax mənim 25-də bax 25-də yox, hə bax o idi. Bir də burada adları soruşurdu. Məsələn, magistr falan. Yenə 1, 4, 7 seçmişəm. 5 ilə 6 arasında qalıb. Ancaq baxıram variantlarıma, rəqəm variantlarından hamısını eləmişəm. Hamısında. Burada baxın, alqoritmdən 2 sual düşür. Biri nəzəriyyəsidir, baxın o dediyimiz müəyyənlik sadə sual. Aha. Bu da bayaq Bir də ki, blok sistem. sistemi. Hı-hı. Sonra Word-dan məsələn çox Yəni, sadə baxıram, şeylər səhvlərimə düşmüşdü. baxıram mən. Səhvlərimə onsuz baxıram ki, çox Yəni, dedim aid olan mənim. Necə? nəsə deyirdi, elə bilirsən. Mən səhvlərimə baxıram, səhvlərim mənim çox asandır. Yəni Sualın səviyyəsi 15 dənə minimum deyirəm, çox da yazmaq olardı. çətin deyildi. Baxın, məsələn 31-i çıxsam, 36-ın da biraz misal yaxşı. 36-nı çıxıram, biraz vaxt aparır. Sualdır. Sonra Bu nə alqoritmi çıxacaq burada? burada düzdür A8-dən AC8-ə Bunu deyirəm, mən bu yazdım. müəyyənlikdir. Mən bunu başa düşməmişəm, məsəl üçün, bu sualı. Burada əslində asaddır. Birinci yerinə qoyub hesablayırsınız. 1-1. A və bizim yuxarıdakını tapdınız.
O elədi 10. A8 müəllim 18-dir. A9-dakı 12-dir. 30-dur. 30-dur böldük 10 aldıq. Aha. Düzdür. Aşağıda ilk Qarşısında opsiyası. istiqamət var. Mən onların mənasını bilmədim deyə qaçdı, getdim sual. Bax, ona görə deyirəm də tək riyaziyyat deyil də bizdə. Məntiqi hissələr Bəli. çəkir, informatik aydın hissələr də var. İfimiz bax, əgər deməkdir. Alqoritm kimi də elə bil indi baxdığımız kimi Əgər A8 A8 AC7-dən böyük olarsa, 12-ni bəli. olmazsa Yəni onu götür 18 deyir. 7-dir. 18 deyil, ondan böyük olarsa, elə deyir də mənim Aha, yəqin ki. nəticə olaraq 12 çıxsın. Həqiqətən 12 çıxır da burada. Powerdə qüvvətdir. AB 8-dir, yəni 20-dən 18-ə çıxır. Sonra onun 3-cü dərəcədən 2-ci qüvvətin dəfə çıxır. Tapır. 8 alınır. 2 üstü 3 də 8. Aha. Bunları Diaqram tapdıq. elektron diaqram İndi hansı xanələr hansı diapazonu? diapazona Əslində görə bu qurular? Y variantından necə gedək? AA8, AC8. Yaxın AA8-dən, yəni 18-dən, sonra gəlirəm 20, sonra 12. 18, 20, 12. Bu mənə nə verir? Cəmləsəm hamısına. 30, 50. 50-nin 18 hansı hissəsini təşkil edir? Faiz nisbətinə verirsiniz də. 50, 100% isə 18x-dir. O da 36% eləyir. Sonra 50 100%-dirsə, yəni bunların cəmi 100% olursa, 20 sizdə x% olur, 40 eləyir. Sonra 50 100% isə 12x-dir, tapırsınız ki 12 24% eləyir və faiz nisbəti də buradakına uyğun gəlir. Bir dənə Y variantında. Prosta vaxt aparanlıq nəyə görə bunu çıxdım bayaq? Çünki hər şey yoxlamaq lazım idi da, bu variantlara baxmaq lazım idi. Asan sualda amma vaxt aparır. Yəni, asan nəyə deyirəm? Asan bu tip suallar biz mövzu testində görmüşük ona görə. hə. Exam öz testlərində var. Sonra bir də çətinlik səviyyəsi burada məsələn 41-də biraz bu 192 səhifənin 3 səhifəsindən bir deyə şəkil var. Məsələn bunu biraz uşağın tapması. O da əslində asan deyil. 192 böləcək 3-ə tapacaq ki, neçə dənə şəkil var. Başqa da bir çətinlik 44 məsəl üçün 44-də biraz çətinlik var idi. Bu setup slideshow pəncərəsini gərək əzbərə bilək ki, yaza bilək. Amma PowerPoint-da məsələn bu qədər dərin suallar gözləmirdi yazıda. 45-də də ola bilər ki, məsələn immersive reader, read aloud bunların yerlərini qarışdırmış ola bilər. Belə. Windows dərs keçdi. Onun testlərini siz göndərəsiniz, yox göndərmisiniz mən səhv. Sizə göndərməmişəm Onun testlər. testlərini. Ataram. O göndərəsə mən işləyərəm mən də. Tamam. Yəni belə Alqoritm bu qədər. ümumi götürəndə rahat idi. Alqoritm mən indi başa düşdüm. Birinci indi anladım. Məsələn, çətinlik var idi əvvəl. Amma indi biraz anladım. Çünki mən o birinci dəfə də hazırlaşanda alqoritm dərsinə baxmamışdım. Əvvəlində bazı yoxdur. Ona görə çətinlik mən məsəl üçün alqoritm orada necə yazmışam bilmirəm. Necə yəni bəxti atmışam tutub başqa heç nə. Məsələn informatika mən 7-8-dən gəlir. Mən yenə deyirəm, məsələn hazırlaşdım 15 dənə yaza bilərdim. 15 dənə normaldır. 15-16 dənə yazmaq olar. İnşallah indi bu dəfə daha yüksək olar. İnşallah bu dəfə çox olar inşallah. İnşallah. Sualınız olanda yenə WhatsApp-dan da göndərə bilərsiniz. Problem deyil. Qrupa da ata bilərsiniz. Heç olmazsa qrupdaşlara da bir aydınlansınlar. Bir sual görsünlər. Orada da baxa bilərik. Yaxşı. Dərsimizin 3-cü gün olacaq da fizyo. Bir də indiyə. Yəni dərsimiz 3-cü gün olacaq. Amma onlaynda 2-ci gün. 2-ci gün axşam saat neçədə mənim dərs? 2-ci gün axşam 10-da. Windows 11-i keçəsiniz orada, yoxsa uşaqlar, yoxsa başqa dərs keçəsiniz? Yox, onlar texniki təminatı verməlidirlər 2-ci hissəsini. Qoşula bilsəm çox əla olar, ona da baxaram. Biraz ondan da texniki təminat ümumiyyətlə nəzəriyyədə oxumaq lazımdır. Qrupa PDF-lərini atmışdım. Mənim o kompüter təminatını nə istəyirsiniz? Necə? Sənan bəy necə dedi? Soruşsun. Dərs olaraq evə tapşırıq nə verdiniz, mən başa düşmürəm. Alqoritmi? Tapşırıq olaraq indi alqoritmi keçdim. Alqoritmi işləyirsiniz. Bir də texniki təminatın birinci hissəsini oxumalısınız. 2-ci gün axşam soruşacağım. Bir də alqoritmi suallarına baxarıq da. Alqoritmin testini texniki təminatın birinci hissəsi. Aha, bəli. Yaxşı. Murad bəy isə Windows 11 3-cü günə alqoritmi